Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Oscar mükafatlı Nomadlan filminin ulduzlarını Melissa Yandel-Smith dünyasını dəyişib. Biri az akşam az istinadan haber verir ki, bağırsaq xərçənginden əziyyət çeken aktrisa 64 yaşında vəfat edib. Qeyd edək ki, aktrisa xəstəlik səbəbiyle ötən ilin sonlarında kariyerasını bitirmişdi Yves Saint-Laurent.